Nadir Qafarzade ve Faiq Ağayev münasibetleri yeniden gerginleşir. Hansı müğənni ailə qurmağa hazırlaşır? Aygün bəylər niyə hər kəsdən uzaq düşdü? Hazırda Bakıda olan İbrahim Tatlıses'in maraqlı görüntüləri şov məkanda. Manaf Ağayevin səhhəti pisləşdi. Aktrisa Ülviyə Əliyeva şəxsi həyatından nələr danışdı? İlçin Hüseynov növbəti dəfə ata oldu. Elton əməliyyata hazırlaşır. Bilal Əliyevin toy qiyməti hər kəsi şoka saldı. Zamiq nədən giləyləndi? Ümumiyyətcə Bakıdakı aranjmançılar çox məsuliyyətsizdirlər. Natəvan Həbibi hər kəsə meydan oxudu. Müğənninin ekskluziv açıqlamaları şov məkanda. İşini də görəndə səviyyəsiz görür. Mən də əsəbləşirəm. Faiq Ağayev sənətdən getmək qərarına gəlib. Müğənnini kimlər küstürüb? Faiq Ağayev heç kimin davamçısı olaraq gəlməyib ki səhnəyə. Kimsə Faiq Ağayevin davamçısı olaraq fəaliyyət göstərsin. Şipşirin Elçinin şad günündən ekskluziv kadrlar şov məkanda. Albomumun və klipimin bu günləri Jazz Center-də təqdimatı oldu. Teatr sənətinin əvəz edilməz aktyoru Yaşar Nuri son mənzilə yola salındı. Ümidlərim çox idi. Allah bildiyini qismət elədi. Xarici şov arenalarda yaşananlar, bu və digər xəbərlər şov məkanda.